Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Solovyov Bakiyə böhtan atır, bəs Kreml niyə susur? Solovyov və Simonyan Erməni lobbisinin Azərbaycanə qarşı sifarişini yerinə yetirirlərsə və bu cür hallar dayanmadan təkrarlanırsa, onları bu vəzifələrə təyin edənlər niyə həmin jurnalistlərə xəbərdarlıq etmirlər? Axı Kreml Azərbaycanı strateji tərəfdaş adlandırır. Axaraz xəbər verir ki, bu sözləri politoloq Elxan Şahinovlu Rusiyalı jurnalist Vladimir Solovyovun Krokus City Hall terroru haqqında Azərbaycanlı izə axtarmaq cəhdləri və Azərbaycana bəxtən atmağa çalışması barədə qeyd edib. O bildirib ki, əgər Kremlin Solovyov və Margarita Simonyan kimi təbliğatçılarına xəbərdarlıq etmişsə, onda buradan iki nəticə hasil etmək olar. Ya Kremlin mediyadakı rəporlarını nəzarət edə bilmir və Solovyov, Simonyan və digərləri erməni lobbisinin sifarişini yerinə yetirməklə öz fəaliyyətlə məşğuldurlar. Ya da Azərbaycanla terrorçular arasında əlaqə qurmaq təşəbbüsü yalnız erməni lobbisinin işi deyil, tapşırıq yuxarılardan gəlib. Məsələn, Rusiya Dövlət Dumasının sədri müavini və hakim partiyanın üzvü Pyotr Tolstoyun erməni lobbisinə bağlılığını iddia etmək mümkün olmasa da, bu şəxs də imkan düşən kimi Azərbaycana qarşı sərsim fikirlər səsləndirir klardan Erməni canlı açıqlama Azərbaycan mediasında. Avropa Birliyinin Cənubi Qafqaz və Gürcüstan böhranı üzrə xüsusi nümayəndəsi Toyevo Klara elə gəlir ki, Azərbaycan mediasında Ermənistana qarşı təhdid var. Axaraz xəbər verir ki, bu barədə o sosial şəbəkə hesabında yazıb. O iddia edib ki, Azərbaycan mətbuatında Ermənistana qarşı təhdidlər qəbul edilməzdir. Ə. Sərhədin delimitasiyası ilə bağlı həqiqi danışıqlara ehtiyac var və bütün ərazi mübahisələri sülh yolu ilə və razılaşdırılmış proses vasitəsilə həll edilməlidir. Qeyd edək ki, Azərbaycan mediasında hansısa politoloq və yaxud şərhçinin işğalda olan kəndlərimizin qaytarılmasında güc amilindən istifadənin mümkünlüyü barədə açıqlaması ola bilər. Antd Media tərəfindən səy politoloqun açıqlamasından hansısa bir ölkənin və yaxud o ölkənin himayədarlarının bu kontekstdə Ermənistan və Qların rəncidə olub qorxuya düşməsi deyəsən ilk faktdır. Əksinə, Erməni mediası Ermənistan baş naziri Nikol Paşinyanın da dəfələrlə dediyi kimi, Ermənistanın beynəlxalq səviyyədə tanınmış ərazisinə 29.743 kvadrat kilometrə qətiyyən daxil olmayan, buna baxmayaraq İşğal altında saxlanılan Qazaxın 7 kəndinin geri qaytarılmaması üçün təxribatçı təbliğatını aktiv şəkildə davam etdirir. Erməni mediası yerli sakinləri də qızışdıraraq onların silahlı müqavimət göstərəcəyini bildirir və Azərbaycanı hədələməklə məşğul olur. Hətta Döviş qardaşlığı və ya Milli Demokratik Qüvvə adlı təşkilatların İrəvanda və Qazaxın işğal altındakı kəndlərində faktiki terror fəaliyyətlərini müdafiə edir. Yeri gəlmişkən qeyd edək ki, Ermənistan Daxili İşlər Nazirliyinin də dünənki açıqlamasında Ermənistanda heç bir terrorçu təşkilat olmamalıdır sözləri ilə Milli Demokratik Qüvvə təşkilatının 3 üzvünün İrəvanda polis bölməsinə bomba ilə hücum etməsini dolayısı ilə terror cəhdi adlandırıb. Bu qanunsuz silahlı təşkilatlara misilsiz informasiya dəstəyini göstərən, bomba ilə hücum edənlərin həbsinə qarşı çıxan isə erməni mediasıdır. Ona görə də kların bu statusu ən azı təəccüblü, yumşaq desək, həttən artıq erməni canlıdır. Ermənistan baş naziri Nikol Paşinyan Qərbin xüsusi xidmət orqanlarının Kremlin İrəvanda çevriliş edəcəyi ilə bağlı iddiaları fonunda kritik bəyanatlar verir. Bu sözləri qlobal infuaza politoloq Zaur Məmmədov deyib. Onun sözlərinə görə İrəvanda Azərbaycanın tələblərinin yerinə yetirilməsinin zəruri olduğunu hamı anlayır. Belə olan təqdirdə qaçılmaz məsuliyyətin məhz Paşinyanla bağlı olmasını istəyirlər. Alqeras müxalifətin indiki halda hakimiyyətə gələrək Azərbaycan qarşısında zəif görünməmək üçün Nikola dözməkdən başqa yolu yoxdur. Bunu onların xaricdəki havadarları da anlayırlar. Paşinyan Tavuşdan sonra Gümrüyə səfər etdi. 5 saat qapalı şəraitdə öz partiya üzvləri və yaxın siyasi qruplarla danışıqlar apardı. Danışıqlar zamanı Qazaxın 4 kəndinin Azərbaycanə qaytarılması və Ermənistanın ay perspektivi bu fonda daxildə müxalif qrupların davranışları müzakirə edildi. Qazaxın 4 kəndinin Azərbaycanə qaytarılması ilə bağlı ölkə daxilində müəyyən siyasi və hərbi qruplaşmaların hakimiyyətə pressinqi olsa da, ümumilikdə böyük şəhərlərin əhalisi bu mövzuda hökuməti dəstəkləyir. Ölkə rəhbərliyini hazırda bu məsələ ilə yanaşıdığı 4 aprel Brüssel görüşü və orada veriləcək bəyanatlardan sonra İrəvanda və digər şəhərlərdə mümkün iqtishaşların olub-olmayacağı maraqlandırır. Ekspert deyib ki, Ukrayna və Gürcüstan hakimiyyətlərinin Avropa İttifaqına üzvlüyü perspektivi alaraq üzləşdiyi çağırışlar hər kəsin yadındadır. İndiyə qədər həmin ölkələrin xalqları bu qərarın nəticələrini hiss etməkdədirlər. Süs 5 aprel görüşü və onun nəticələri də Ermənistanda hiss ediləcək. Ancaq hələlik Kiyev və Tbilisi də meydanlarda baş verəcəklər kimi yox. Gürcüstan və Ermənistanın Avropa perspektivi fonunda bölgədə geosiyasi vəziyyətin daha da gəlizləşməsi və Azərbaycanın tamamilə müstəqil və suveren, balanslı siyasəti güdərək bloksuz dövlət kimi statusunu davam etdirməsi yaxın qonşularımız tərəfindən mütləq şəkildə nəzərə alınmalıdır. Onlardan biri ilə artıq 4-cü ildir əməkdaşlığın yeni fətl üzrə perspektivindən danışa bilsək də, Cənub qonşumuz 1994, 1996, 2005, 2006-cı illərdə olduğu kimi, indi də Qərbdən gələn təkliflər fonunda rəsmi Bakının mehriban qonşuluq siyasətinə sadiqliyini təhlil edərək müsbət nəticəyə gəlməkdə çətinlik çəkir. Ancaq Azərbaycan xarici siyasət diplomatiyası daim səbirli, soyluqanlı siyasi davranışı ilə seçilib və bundan sonra da bu gedişat davamlı olacaq. Məmmədov deyib ki, Ermənistanla bağlı Qərb in çətir funksiyasını yerinə yetirmək istəməsinin əsas səbəbi geosiyasi faktor, Rusiya ilə olan konfrontasiyadır. Bununla da Qərb Ermənistanı tərəzinin bir tərəfində, Azərbaycan və Türkiyəni isə o biri tərəfində qoyaraq açıq şəkildə ayrı seçkilik etmiş olduğunu göstərir. Ermənistanda və Qərbdə başa düşməlidirlər ki, İrəvanın Qərbə inteqrasiyalarının imkanları ilk növbədə Azərbaycan və Türkiyədən asılı olacaq. Azərbaycan və Türkiyə hansı tərəfə sitaha sətərlərsə, Ermənistan orada olacaq. Çünki Anadolu Qafqaz birgə siyasi orqanizmdir və 44 günlük müharibədən sonra region öz bucağı altına, daim burada ağalıq edən Azərbaycanlılara qayıtdı. Anqara's yaxın vaxtlarda növbəti şad xəbərləri eşidəcəyik. Azərbaycan böyük şahmat lövhəsində böyük fiqurları bir-bir şah və mat etməyi bacarır. Rusiyadan miqrantlara pis xəbər. Proses sürətləndi. 22 martda Krokus City Hotel-də baş verən terror hadisəsi Rusiyada miqrantlara nəzarət tədbirlərinin gücləndirilməsi işini sürətləndirib. Axaraz xəbər verir ki, bu barədə Riya Rusiya Xarici İşlər Nazirliyindəki mənbəyə istinadla məlumat yayıb. Bildirilib ki, miqrasiya qanunvericiliyinə əməl olunmasına ümumi nəzarətin gücləndirilməsi də nəzərdə tutulur. Xatırladaq ki, martın 22-sində Crocus City Hall-da baş vermiş terror aktını törədən 4 nəfər Tacikistan vətəndaşıdır. Vaşinqton bu məlumatları Moskvaya ötürəcək. ABŞ Rusiya ərazisində mümkün terror aktı ilə bağlı kəşfiyyat məlumatları alacağı təqdirdə yenidən Rusiyaya ötürəcək. Axaraz xəbər verir ki, bunu ABŞ Dövlət Departamentinin mətbuat xidmətinin rəhbəri Matthew Miller deyib. Federal agentlikdə bu hücumla Crocus City Hall terrorçuları. Bağlı əldə etdiyimiz kəşfiyyat məlumatı olarsa, əlbəttə ki, bunu Rusiya hökumətinə təqdim edəcəyik, çünki biz terror hücumlarının uğurlu olmasını istəmirik. Biz rus xalqının əziyyət çəkməsini istəmirik, o bildirib. O qeyd edib ki, Vaşinqton martın əvvəlində Rusiya paytaxtında gözlənilən terror aktı ilə bağlı məlumatları Moskvaya ötürür. Millard Huntington iddia edib ki, Kievin bu teraktla heç bir əlaqəsi yoxdur.